Hörmətli izləyicilər, sizi Sabunçu rayonu Maşrağı qəsəbəsində Məmmədiyarov kruqunun yaxınlığında İrşad Telekom, Maşrağa Mall, Xəyal bazarı hər bir yerə yaxın və qapısına kimi asfalt gördüyünüz kimi bir dənə bax belə bir gözəl evimiz satışa çıxıb. Bax keçid edirik evimizin həyətinə. Evimizin həyəti ümumilikdə 2 sot yarımdır. 2.5 sotda. Bax gördüyünüz kimi 2 mərtəbəli, gözəl tikili. Bax belə bir gözəl həyəti gördüyünüz kimi altı qarajlı evdir. Yəni rahatlıqla altına hündür maşın zat daxil olur. Bax gördüyünüz kimi əziz izləyicilərimiz. Birinci mərtəbəsində isə təmirsiz otaqlardır. İnşallah yəni alan adam özü də təmir edə bilər. İkinci mərtəbəsi isə əziz izləyicilərimiz tam təmirlidir. İnşallah ikinci mərtəbəsini sizə çəkib göstərəcəm. Burada isə keçid edəndə koridor sistemində balaca bir bax burada belə bir kombi üçün xəttlər quraşdırılıb, hər şey çəkilib, qazına kimi çəkilib. İndi keçid edək, evin içərisini sizə göstərəcəm. Yəni çox gözəl yerdədir. Əsas yolun kənarındadır. Bax gördüyünüz kimi. Bax ora yolun kənarıdır, çəkirəm sizə. İndi keçid edirik evin içərisinə. Buradan evimizin koridor sistemi. Keçid edirik dəhlizinə. Buradan işıqlarını yandırım. Evimiz paket kupçadır əziz izləyicilərimiz. Evində torpağın da çıxarışı var. İpotekaya da yararlıdır. Propiska düşmək də mümkündür yəni. Gördüyünüz kimi sağ tərəfdə belə bir geniş, gözəl mətbəx yerləşir. Şəbəkə stilli pəncərə ilə. Buradan sol tərəfdə çox gözəl, çox böyük, geniş qonaq otağı. Hardasa 40 nəfərlik qonaq otağı da yəni bura. Burada da həmçinin şəbəkə stilli pəncərə. Gördüyünüz kimi. Çox gözəl təmir olunub. Keyfiyyətli yəni materiallardan istifadə olunub burada. Burada isə 3 yataq otağıdır. Onları da bir-bir sizə çəkib göstərəcəm. Burada birinci yataq otağıdır. Yəni yataq otaqlarımız da çox genişdir, gözəldir. Burada ikinci yataq otağıdır. Ailə üçün nəzərdə tutulmuş böyük yataq otağı. Burada isə üçüncü yataq otağı. Sanitar qovşaq, bütün aksesuarlar sanitar qovşağa qoyulub. Yəni bu evdə təkcə kombinin radiatorları, aparatı quraşdırılacaq, yəni başqa heç bir işə ehtiyac yoxdur. Evinin isə qiyməti 130 min manat deyilir əziz izləyicilərimiz. Real alıcıya da gözəl endirim olacaq. Yəni 130 min manat startlı qiymətdir. İnşallah real alıcımıza, Maşrağa evlər səhifəsi gələn alıcımıza gözəl endirim olacaq. Kimə də bu ev maraqlıdırsa, əziz izləyicilərimiz, əlaqə nömrələrimiz səhifədə qeyd olunub. Yəni keçid edib baxa bilərsiniz. Digər evlərimiz də var səhifədə.